Şekerim benim programım ayrıdır bak. Toşka der bu program seninkine benzemez. Bak. Tabii ki. Siz bizim kraliçemizsiniz Seda. Buradan Azerbaycan'a. Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Aparıcı hoş gedem Hidayet kızı ve hayat yoldaşı Müğənni Doğuş, Türkiye'nin meşhur sənətçisi Seda Sayan'la növbəti dəfə bir araya gəliblər. Ola yazır ki, meşhurlar həmin anın görüntülərini sosial şəbəkə hesablarında paylaşıblar. Hoş gedem, mənim verilişim başqadır, bu veriliş səninkinə bənzəməz deyə Seda Sayan yayımladığı videoda qeyd edib. Azərbaycana sevgilərini göndərən sənətçi hoş gedem Hidayet kızından onun üçün doğğa pişirməyi xahiş edib. Thank you.